Dəyərli izləyicilərimiz, hər vaxtınız xeyirli olsun. Yeni Yasamal ən premium binasında 3 otaqlı mənzilimiz satışa çıxıb. Mənzilimiz 19 mərtəbəli binanın 13-cü mərtəbəsində yerləşir. Bura mənzilimizin qonaq otağıdır. Qonaq otağından eyvana keçid etmək mümkündür. Mənzilimizin ümumi sahəsi 125 kvadratdır. Kubçaldır, dövlət ipotekasına tam yararlıdır. Bura isə mənzilimizin birinci yataq otağıdır. Mənzilimiz tam əşyalı satılır. Qaz, su, işıq daimidir, istilik sistemi kombidir. Binanın 3 mərtəbəli parkinqi, 2 sürətli lifti də mövcuddur. Bura isə mənzilimizin mətbəx hissəsidir. Mətbəxdən də eyvana keçid etmək mümkündür. Binada 7/24 mühafizə xidməti də fəaliyyət göstərir. Mənzilimizdə hamam otağı və sanitar qovşaq otaqları ayrı-ayrıdır. Yerlər istipoldur. Mənzilimizin start qiyməti 266 min təklif olunur. Real alıcıya endirim olunacaq. Bura isə mənzilimizin digər yataq otağıdır. Mənzilimiz tam əşyalı satılır. Sağ olun, salamat qalın.